Azərbaycanın milli qəhrəmanı olan general-mayor Polad Həşimovun bəzi əşyaları Milli Azərbaycan Tarix Muzeyinə təqdim olunub. Muzeydə generala aid təsbih, üzərində Azərbaycan ordusu yazılan qələm və hərbi geyimi saxlanılır. Milli Azərbaycan Tarixi Muzeyinin Vətən Müharibəsi Fondunun müdiri Şəfa Mövsumov bildirir ki, muzeydə 44 günlük Vətən Müharibəsində şəhid olan digər qəhrəmanların da əşyaları saxlanılır. Yeni qurulmuş ekspozisiyada xüsusi vitrin məhz general-mayor Polad Həşimova həsr edilmişdir. Həmin vitrində onun şəxsi əşyaları həyat yoldaşı Ofeliya xanım Salmanova tərəfindən muzeyimizə hədiyyə etdirilmişdir. Həmin vitrində təhra geyim dəsti, onun baş geyimi, üzərində general-mayor rütbəsi olan hərbi səhra kiteli, eyni zamanda kamufliyaj rəngdə şalvarından ibarətdir. Şəxsi materiallar arasında 3 ədəd əlyazma da vardır ki, bu əlyazmalar general-mayor Polad Həşimov tərəfindən aparılmış qeydlər və təlimatlardırlar. ANAMA tərəfindən təqdim edilmiş partlamış döyüş sursatları da xüsusi açıq podiumda nümayiş etdiriləcəkdir. Qeyd edək ki, muzeydə 1-ci Qarabağ müharibəsində iştirak edən şəhid və qazilərin yazdıqları məktublar, isimliklər və medallar da nümayiş etdirilir. Osman Pünhan Şəhriyar Əhmədli, ATV Səhər.